Bizim eradan əvvəl 4-cü, 3-cü minilliyə aid yaşayış məskəni Çaqqallıq Təpədə yenidən arxeoloji qazıntılara başlanılıb, ekspedisiya zamanı yeni məişət əşyaları və əmək alətləri tapılıb. Şabranın Aygünlü kəndi ərazisində 5 Çaqqallıq Təpə abidəsi var. Hazırda 1-ci Çaqqallıq Təpə adlanan ərazidə yenidən arxeoloji qazıntılara start verilib. Burada 2 metrə yaxın mədəni təbəqə öyrənilib. İlkin tədqiqatlar zamanı abidələrdə Kür Araz mədəniyyətinin erkən Tunç dövrünün xarakterik xüsusiyyətlərinə rast gəlinib. Bu ilki tapıntılardan, ən mühüm tapıntılardan biri elmə ədəbiyyatda token adlandırılan əşyanın tapılması, gildən əşyanın tapılmasıdır ki, bu da Azərbaycanda bu günə dək Naxçıvanda bir abidədən məlum idi, Maxta Qədim Yaşayış yerindən iki tip tokenlər tapılmışdı. Bu hazırda Çakallı Təpə Azərbaycanda ikinci bir Erkən Tunç dövrü abidəsidir ki, burada həmin tokenlərin iki tipi tapılıbdır artıq. Bizim məqsədimiz beynəlxalq tərkibli bir ekspedisiyanı təşkil etmək və burada daha böyük miqyaslı bir qazıntılar aparmaqdır. Yeni araşdırmalar zamanı Çaqqallıq Təpə tarixi abidəsində çiy kərpicdən qurulmuş evlər və təsərrüfat quyuları öyrənilib. Ekspedisiya qrupu bir ay ərzində tədqiqatları davam etdirəcək. Qeyd edək ki, eramızdan əvvəl 4-cü minilliyin sonu, 3-cü minilliyin əvvəlinə aid edilən abidə bu vaxta kimi Azərbaycanın şimal-şərqində aşkarlanan və tədqiqatlar aparılan ən qədim yaşayış məskənidir. İlahə Məmmədova, Ceyhun Cəfərov, Şabran. Azərbaycan hər yerində.